Xaroşkadır bu. Qudyalçay kanyonu öz əzəməti ilə Böyük Qafqaza gedən yolda bizi qarşıladı. İlk aklimatizasiya gününü keçirmək üçün Qızılqaya massivin cənub yamacında və dəniz səviyyəsindən 2200 metr yüksəklikdə yerləşən Xınalıq kəndində məskunlaşdıq. Bu yaşayış məntəqəsinin yaranma tarixi alimlərə dəqiq məlum olmasa da, eramızdan əvvələ təsadüf etdiyi iddia olunur. Xınalıqlıların əcdadları barədə məlumatlara Strabonun və Plininin əsərlərində rast gəlinir. Kəndin bənzərsiz görünüşünü formalaşdıran çay daşından tikilən qədimi evlər pilləvari şəkildə inşa olunub. Bu düğmeler ne içinde? Düğmələr. Abi düğmə var, işığı yandırıb da. Gözün yandı, qırmızı işıq yandı. Bu start düğməsidir. Bas belə, bas. Ay, sən bas. Wow, street fotografer İlkin. Wow, Necəkdir? zor çəkib ha. Oyda, kompozisiya deyirəm məsələn. Kompozisiyanın quru be. Xınalığın street fotografi. Qafqazın ən qədim dillərindən biri sayılan, Xınalıqlıların bu gün də istifadə etdikləri Kətişmi adlanan dili mövcuddur. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin sərəncamına əsasən kənd ərazisində yerləşən tarix və mədəniyyət abidələri dövlət tərəfindən qorunur. Həmçinin Xınalıq kəndi UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Buna baxmayaraq bizim dövrdə kəndin tarixi görünüşü getdikcə dəyişilməkdədir. Taxta pəncərə şəbəkələri plastik ilə əvəz olunur və damlar dəmir örtüklə bağlanılır. Çoxsaylı teleantenalar isə vizual kirlilik yaradır. Növbəti gün Böyük Qafqaz dağların və Şahdağ massivin əhatəsində yerləşən Şah yaylağına üz tutduq. Əzəmətli mənzərəyə malik olan düzəngah həmçinin tarixi baxımdan zəngin yerdir. Səfəvi hökmdarı 1-ci Şah Abbasın şərəfinə adlanan platoda qədim qəbirstanlıqlar və dini abidələr mövcuddur. Habelə müxtəlif savaşların baş tutduğu yerdə tarix boyunca bayram və toy şənlikləri keçirilirmiş. Ətrafdakı vilayətlərdən isə buraya ticarət üçün insanlar toplaşırdılar. Baliboy, baliboy. Yaxşıdır. Neçə yaş olar? Mənimlə yaşda başlayır. Onun arkasındaki de mesela ya arkadaş. Buradakı yaylaqda qoyun alıb kəsdirdikdən sonra Şahdağın cənub yamacında yerləşən Arazdərədə düşərgəmizi qurduq. Aşağıda qazaq vedrəni onun içinə qoyaq. Çay var ha, sənə qəməli. Yarıyacan dolar. Hə, qazın onun içinə qoy. Конечно. Bu gecə Şahdağ massifinə doğru yürüyəcəyik. Və bu massivdə 7 zirvə fəth edəcəyik.
Gecə 3 tamamda dəniz səviyyəsindən 2950 metrdə yerləşən Arazdərə düşərgəsindən zirvə yürüşümüzü başladıq. Spartak zirvəsinin sağındakı cənub kuluarı ilə ulduzlu səmanı, sonra isə ətrafdakı 4000-lik dağları seyr edərək birinci məqsədimizə sarı yüksəlirdik. Qeyri-sabit daşlardan ibarət olan 40-70 dərəcəli sərt yamacda mütəmadi olaraq daş uçqunları baş verirdi. Поднимаемся. Да, совсем мало осталось. Еще, наверное, минут 30. Вот они, герои. Старик Хаттабыч. Вперед из песни. Вперед. Да, все. Совсем чуть осталось. Давайте. Məhz bu kuluarda daş parçalarından biri dizimə dəydi. Ağrı dərhal özünü biruzə verməsə də sonra mənim üçün problemə dönəcəkdir. Son 100 metrdən Yarudağ və Şalbuz dağı açılan mənzərə vəcdimizin yüksəlməsinə səbəb oldu. Nəhayət ki, 5 saatdan sonra 4950 metr yüksəklikdə yerləşən Azəri zirvəsini ayaq bastıq. Burada konserv qutusunun içində 3 il bundan öncə yazılan məktubu tapdıq. Məktubun məzmununda alpinistlərin adı, zirvəni fəth etdikləri tarix və həmin paslı konserv qutusunda 1990-cı ilə təsadüf edən məktubun tapılması haqqında yazılmışdır. Biz də mətn yazaraq məktubu həmin qutuya qoyub gələcək dağçılar üçün tərk etdik. Deməli, Azəri zirvəsindən indi Şağdağ masivi ilə doğru növbəti zirvəyə gedirik. Nədir növbəti? Azadlıq? Azadlıq zirvəsi. Azadlıq. Bura isə yürüyüş başlayandan ilk dəfə həyəcanlandığım yerdir. Hər iki tərəfi sıldırım olan 6 metrlik Şaquli keçiddə səhvə yol vermək olmazdır. Значит, такой вот здесь обрыв. И вот здесь вот такой вот. И вот такой вот спуск. Не spişi. Lakin bunu başa vurmaqla çətinliklər bitmədi. Çünki bizi irəlidə yüzlərlə metrlik uçurumdan və laxlayan daşlardan ibarət olan keçid gözləyirdi. K2 dağın ən təhlükəli Traverse keçidinə istinad edərək bu hissəni zarafatca mini bottleneck adlandırdım. Oradan gələk. Gözlə belə. Вниз. Осторожно. Не торопись. Ага, хорошо. Ay. Судорога. Mini судорога. İndi backflip eləyəcəm. Почти что вышел. Ya
Beləliklə azadlıq zirvəsinə çatdıq. Hündürlük 118 metrdən səviyyəsindən. Oradan bura 2 saata gəlmişik. bəli 2 saata. Düşünürəm ki, o texniki keçidi nəzərə alsaq o qədər də pis deyil. Şəkillərlə, sözlərlə, səs atmaqla izah edəsən. Sözə gələk görürük. Artıq 7 saat yarımdır. Kampdan çıxmışıq. 2 dənə zirvə fəth etmişik və hal-hazırda bu arxamda olan şəhidlər zirvəsinə doğru gedirik. Gondwana və Lavrasiya materiklərini bölən və 250 milyon il öncə yaranmış qədim Tetis okeanı yer kürəsinin 40%-ni əhatə edirmiş. Bu səbəbdən Avropanın Alp, Karpat, Asiyanın Himalay dağlarında, habelə Qafqazın zirvələrində dəniz canlıların qalıqları aşkarlanır. Biz də massiv boyunca hərəkət edərkən Tetis okeanın sakinlərinin fosillərinə rast gəlirdik. Buradakı hər bir daş parçasına baxdıqda təxəyyülüm məni ötən eraları canlandırırdı. Qafqazın ilk dağ formalaşma mərhələsi 200 milyon il öncə Yura dövründə başlamışdır. Lakin yuxarı təbaşir dövrünədək bu ərazilər dəfələrlə dəniz transqressiya və reqressiyasına uğramışdır. Paleogen dövrün sonlarında Ərəb və Avrasiya plitələrin intensiv tektonik hərəkəti nəticəsində Qafqaz dağlarının yüksəlməsi başlamışdır. Yürüşün 8-ci saatında dəniz səviyyəsindən mütləq hündürlüyü 4100 metr təşkil edən zirvə uğurla fəth olundu. Məmmədov Əli-Heydər tərəfindən şəhidlər zirvəsi üçün düzəldilən yeni memorial lövhənin quraşdırılmasını hamımız səbirsizliklə gözləyirdik. Bu tarixi anı lentə almağa şanslı oldum. Mobil şəbəkədən faydalanaraq ekspedisiyanın sonunadək Instagramda axırıncı paylaşımı etdim və massivin ən hündür nöqtəsinə sarı hərəkətə davam etdik. Şərqdən əsən külək buludları Qusar rayonunun üzərinə qovaraq mənzərəni tamamilə dəyişdi. 13:30-da çoxdan gözlənilən Şağdağın 4252 metrdə yerləşən əsas zirvəsini uğurla fəth etdik. Yadigar fotoları çəkdik və dərhal növbəti zirvəyə sarı hərəkətə davam etdik. Axırda Nicat düşdü ha. O elə orada elə qalsın. Sonra siz qalxanda yenə də onu baxacağım. Orada qalsın. Orta diyəndəki belə də yəni daşla kəndi təmas eləməsin, o arasında qalsın. Yürüşün əvvəlində daş parçasından aldığım xəsarətə görə artıq kəskin ağrı hiss etməyə başladım. Bu səbəbdən Şərqi Şahdağa keçid etməkdən imtina etdim. O anlarda qarışıq hisslər keçirirdim. Geridə qoyduğumuz 11 kilometrlik məsafəni təsəvvür edərək düşərgəyə qayıtmaq üçün yenə ən azı o qədər yürüməli olacağımız haqda düşünürdüm. Lakin məni qorxudan bu deyildi. Növbəti gün Yarudağa qalxa bilməyəcəyimi və ən pis halda Bakıya qayıtmalı olacağımı düşünəndə özümü çox dilxor hiss edirdim. Dostlar isə müvəffəqiyyətlə 4042 metrdə yerləşən Gənclik və İlham zirvəsini fəth etdilər. Geri dönərkən qrupumuzun üzvləri həmçinin 4106 metrdəki Cənub Şağdağ zirvəsini fəth etdilər. Mən isə Nuh göllərini keçərək düşərgə istiqamətində qayıtmağa başladım. 6 sentyabr tarixində Araz-Dərədən yürüşə başlayaraq komandamız Azərbaycan alpinizm tarixində Şağdağ massivin qərbdən şərqə ilk traversunu edərək 19 saat ərzində müvəffəqiyyətlə 7 dənə 4000'lik zirvə fəth etdi.
Növbəti gün Yarudağ yürüşünə getmək mənim üçün mümkünsüz olduğundan düşərgədə qalmağa qərar verdim. Bu səbəbdən 7 sentyabr tarixində baş tutmuş yürüşü Vüsalın baxış bucağından görəcəksiniz. 11:55. Yol gəlirik, qar yağır biraz qala. Yağış qara çevrilib, burada dağ keçidləri var. Uca qar yağır ha. Oy, dora bax ey. Qala. Yarudağ massivin üzərində 4116 metr yüksəklikdə yerləşən eyni adlı zirvəni, həmçinin 3950 və 3981 metirdəki atsız zirvələri fəth etdilər. 9900 çatmışdı ora, dedim ki, Mənə bir yarım saat 40 dəqiqə sonra qrup gəldi. 8 sentyabr tarixində günün yarısınadək 2 yeni komanda üzvü ilə gələn nəqliyyatı gözləyirdik. Eyni zamanda 2 nəfər bizi tərk etməyə qərar verdi. Atятки. Прощайтесь с нами. Bir gün istirahətdən sonra bir qədər özümə gəldim. Ha belə dizimdəki sancını hələ də hiss edirdim. Ağrıya dözərək ekspedisiyanı davam etməyi destruktiv seçim olduğuna baxmayaraq, bugün də qərarımdan peşiman deyiləm. Sağ ol Şağdağ. Sağ ol Araz dərə. Sağda. Xoş gəlirlər. Sağda həmçə yaxşı oldu. Bu verir. Düşərgəmizi Arazdərədən Baş su ayırıcı silsiləsinin arasında və Yatıq çayın qarşısında yerləşən Yatıq dərəyə köçürdük. До новых встреч! Bu çay Kürvə çay və Tufan çaya, Qusar rayonu istiqamətində Şahnabad çaya, Qəbələ rayonunda isə Bum çayına axır. Artıq şeydir. Atmışam da bura artıq. Risk edirik. Мы же рисковые ребята. На пустом месте, на сухом месте, среди. Arı qonan momentə bir helikopter. 50 kilometr gəlir hadi. Pazar günü 65 göstərdi pazarlığı. Hardan? 65. 65? Yuxarıda, Tufanda. Burası hava bizim olmaz. Hava nereye gösterir gelip çatında. Düşür aşağı. Ama güle olmanı olacak 100%. Gaz bu bize bölümde de gitsin. Məncə əsas odur yağış olmasın. Yəni Yağış yok kusura bakma. çünki islanmaq Aşırıca fan kazanır. На вот привет к шумку таких яндер. Макарона таких яндер. Как можно к шумкам? küsürdür də. Sentyabrın 9-u səhər saat 9-da Yatıq dərədən Bazar Yurt dağın 6 kilometr məsafədə yerləşən ətəyinə doğru hərəkətə başladıq. Bura Yatıq çayın Kürvə çayla birləşdiyi yerdir. Hava yağmur və küləkli idi. Üstəlik zirvənin buludlarla əhatə olunması yürüşün asan olmayacağına işarə edirdi.
Getdiyimiz yol tarixi əhəmiyyətə malikdir və el arasında buranı fayton yolu adlandırırlar. Keçmişdə Şah yaylağında bazar olubmuş və Qəbələnin Laza kəndindən faytonlar bu yol ilə hərəkət ediblər. Məhz buna görə bura fayton yolu adlanır. Həmçinin bu yol vasitəsilə Xınalıq, Quruş, eləcə də Qusarın Laza kəndinə səyahət edirdilər. Durduğumuz yer Kürvə aşırımı adlanır və burada daşların altında yerləşən buzlaqlar Kürvə çay və Dəmir aparan çayların başlanğıcını əmələ gətirir. 2000-ci ildən Böyük Qafqazda 320 kvadrat kilometrdən çox buzlaq əriyib və bu göstəricilər tədricən artır. 2020-ci ildə aparılan təhqiqatların nəticəsində Böyük Qafqazdakı buzlaqların sahəsi 1061 kvadrat kilometr təşkil edildiyi müəyyən edilmişdir. Azərbaycan Respublikasının ərazisində olan buzlaqlar bu göstəricinin 0,1%-ni təşkil edirdi. Zirvəyə doğru hər 100 metr yüksəldikcə hava daha da pisləşirdi və 3400 metr hündürlükdə artıq qar ilə üzləşdik. Biraz sonra komandanın üzvlərindən biri birinci dərəcəli əl donmasına məruz qaldığından aşırıma qayıtmağa qərar verdi. Bu çoxunun içində 2 dənə sərçə gördükdə gözlərimə inana bilmədim. Getdikcə hər birimiz donmağa başlamışdıq. Zirvəyə 276 metr qalmış, qayalar artıq buz bağlamışdır. Kramponsuz bu cür hava şəraitində davam etmək ölümcül qurtara bilərdi. Bu səbəbdən komanda rəhbəri Qocayev Rüfət geri dönməyə qərar verdi. Videoya gələk. Gedəsi olmadı. Biraz yemək atışdırıb və çay içdikdən sonra Kürvə dağın zirvəsinə doğru yüksələrək şansımızı bir daha sınadıq. Son 6 saatdan sonra duman nisbətən biraz açıldı. Burada isə səma artıq görünür. Budur bazar yurt. Bizim qaldığımız cığır 3850 metr səhv etmirəmsə qalxdıq və oradan hava şəraitinə görə geri qayıtmalı olduq. Zirvəyə son 20 metr qalıb. Çox güclü külək əsir. 40-50 km/saatda bəlkə külək var. Heç bilmirəm, mikrofonda səs eşidilir ya yox. Budur. Zirvə. Dəniz səviyyəsindən 3863 metrdə yerləşən Kürvə dağı fəth etdikdən sonra şimal qılıcı travers edərək düşərgəyə qayıtdıq. Buradan Tufan dağa, Şah dağa, Bazar düzünə və Bazar yurda heyrətamiz mənzərə açılmışdır.
Sabahınız xeyir. Bugün 10 sentyabrdır. Hal-hazırda Tufan gölləri istiqamətində gedirik. Bugünkü məqsədimiz 4 zirvədir. Tufan dağ, Çingiz Mustafayev zirvəsi, Şimali Tufan və Cumhuriyyət zirvəsi. Hava günəşlidir. Lakin zirvədə güclü külək gözlənilir. Bizə uğurlar. Dəniz səviyyəsindən 3250 metrdə yerləşən aşırımdan zirvəyə doğru hərəkətə başladıq. Buradakı buzlaqlar Turfan çayı və Dəmiraparan çayları əmələ gətirir. ...3290 metrdə isə Tufan gölü yerləşir. Buludlar bir qədər seyrəldikdən sonra Qəbələ rayonunu görmək mümkün oldu. Lakin daha çox üfüqdəki siklon diqqətimizi çəkdi və bizə nə vaxt çatacağı artıq vaxt məsələsi idi. Arxada nazik görünən inikas isə 100 km məsafədə yerləşən Mingəçevir rezervuarıdır. Dəniz səviyyəsindən 4191 metrdə yerləşən Tufan dağı fəth edəndən sonra 4062 metrdəki Çingiz Mustafayev zirvəsinə doğru travers etməyi planlaşdırmışdıq. Fəqət 65 km/saatda əsən küləyə görə və nazik qılıcdan yıxılmaq riski səbəbindən fikrimizdən imtina etməli olduq. Şimal qılıc ilə əvvəlcə 4071 metrdəki Şimali Tufan dağı və sonra 3740 metrdəki Cumhuriyyət zirvələri uğurla fəth etdik. Uşaqdağ massivi, Zəfər və Bazar düzü, Bazar yurt və Girvə dağ. Bu mənzərələr üçün də arxacan. Bəxtimizdən geri dönəndə çaydan keçməli olmadıq. Bravo. Səhər saat 8:30-da Verdiyev Vüsal ilə Qocayev Rüfət Tufan qabağı sakitliyi müşahidə edərək Bazar düzü düşərgəsinə yollandılar. Mən isə Abdullayeva Aidə ilə düşərgədə qalaraq asudə vaxtımı fotolar çəkərək və gündəliyimi yazaraq keçirdim.
3250 metr hündürlükdə yerləşən Bazar düzünün ikinci düşərgəsindən əvvəlcə 4466 metrdəki əsas zirvəni, sonra isə 4301 metrdə yerləşən Zəfər zirvəsini 2 saat 45 dəqiqəyə fəth etdilər. Ağızlarımıza, veteranlarımıza sağlam. Bazargüt adından çıxdıq, Zəfər Bazar düzü 8 saata rovnu qayıtdıq. Dünən Tufan dağdan gördüyümüz siklon artıq düzəngaha çatmışdır. Göz qabağında qar ətrafı bürüdü. Bu cür hava şəraitində krampon, buz baltaları və digər lazımi avadanlıqsız ekspedisiyanı davam etmək artıq mümkün değildi. Bu səbəbdən evə qayıtmağa qərar verdik. Planlarımız təbiətin hökmü ilə uyğunlaşmadığından yekun vurmaq vaxtı gəldi. Beləliklə 6 gün ərzində komandamız tərəfindən 16 zirvə fəth olundu. Olmasaydı nə olardı? Bu günlər Bazargütü vurardım. Oy, başqa nə vurardın? İlhama vurardım, İlhamı vurardım. Mən də İlham vurardım. Son dəqiqələr. son saniyələr. Geri kalan zirvə. Əşyaları Nivaya yerləşdirib yola düşdük. Xınalıq kəndinə çatacaqda 6 gündən sonra ilk dəfə telefonumda internet şəbəkəsi peyda olundu və qəfildən sosial həyata qayıtdım. Bu hekayənin sonu yaxınlaşdığından Qartal Dağçılıq klubuna təşkilata görə minnətdarlığımı bildirirəm. Sevimli anamın və çoxsaylı əziz dostlarımın maddi və mənəvi dəstəyi olmadan bu ekspedisiyada iştirak edə bilməzdim. Həyatımın sonuna dək unutmayacağım təcrübəni gerçəkləşdirdiyiniz üçün hamınızı təşəkkür edirəm. Базовый лагерь на 20 января. Neyse su dağılıp stolların üstüne. Su koların üstüne. Браво. Давайте, раскрывайте палатки.